Salam əziz abituriyentlər. Bu gün 20 sual var. Mexanika bölməsini təkrarlayacağıq. Suallar çox çətin deyil, orta səviyyəli suallardır. Başlayaq birinci sualdan. Koordinat tənliyi bu şəkildə olan cisim neçə saniyə sonra istiqamətini əksinə dəyişər? Bilirik ki, cisim istiqamətini dəyişmək istəyirsə əvvəlcə dayanmalıdır. Yəni deməli sürəti 0 olmalıdır. Sonra bizə verilən ifadədən V0 və A-nı tapa bilərik. Bilirik ki, T-nin qarşısında duran ədəd bizə V0 verir. Yəni V0 bərabər 8. T kvadratının qarşısında duran ədədin 2 misli isə bizə A-nı verir. Yəni A bərabərdir. Mənfi 2-nin 2 misli. Mənfi 2-ni 2-yə vuranda mənfi 4 olur. Gəlin indi zamanımızı tapaq. Neçə saniyə sonra soruşur. V bərabərdir. V0 çıxılsın AT. Bu hərəkət necə hərəkətdir? Gəlin hərəkət edək. V-miz müsbət, A-mız mənfi. X istiqamətində yavaş-yavaş hərəkət edir və dayanıb sonra istiqamətini dəyişir. Deməli, deyirik ki, V bərabər 0 olur. Yəni V0. Onda V0 bərabər AT olur. Buradan T-ni tapanda V0 bölünsün A alınır. Bərabərdir. Ən çox olunan səhvlər buradadır. Bəzi uşaqlar burada səhv eləyir. V0-ın yerinə qiymətini qoyur. A-nın yerinə də mənfi 4 qoyur. Xeyr, mənfi 4 qoyulmamalıdır. Çünki mənfi 4 artıq V-nin ifadəsində nəzərə alınıb. Bura sadəcə 4 qoymaq lazımdır. 8-i 4-ə böləndə 2 saniyə. Deməli 2 saniyə sonra dayanır və istiqamətini əksinə dəyişir. İkinci sual. İkinci cismin birinci cismə göstərdiyi təsir qüvvəsini təyin edir. Belə sualları həll edən zaman ikincinin birinciyə yönəldiyi təsir qüvvəsi sağdan sola doğru yönəlir. F2-1. Birin ikiyə göstərdiyi isə soldan sağa F1-2. Newton 3-cü qanununa əsasən təsir əks təsirə bərabərdir. Birin ikiyə göstərdiyi təsir qüvvəsi 2-nin 1-ə göstərdiyi təsir qüvvəsinə bərabərdir. Davam edirik. Hər qüvvəni özünün itələdiyi cismin kütləsinə bölürük. 30 Newtonluqla hansı cisimlər itələnir? Hər ikisi təbii ki. Ona görə yazırıq 2 üstəgəl 1 bərabərdir. F1 2 ilə 2 1-i bir F' ilə işarələyirəm. F' bölünsün. Bəs bu qüvvə nəyi itələyir? Ən çox səhv olunan hissə də elə budur. İkinci cismin birinci cismə göstərdiyi təsir qüvvəsi dediyinə görə uşaqlar birinci cismin kütləsinə bölürlər. Amma elə deyil. İtələmə qüvvəsi soldan sağa doğru yönəlir. Bu zaman ikinci birincini itələyir. Yəni bu qüvvələr də bir-birinə bərabər olduğu üçün ikinci cismin birinciyə göstərdiyi təsirdən birin ikiyə göstərdiyi təsir bərabərdir və itələnən cisim ikinci cisimdir. Yəni 1 kiloqramlıq. Ona görə kütlənin yerinə 1 yazırıq. 2-nin üstünə 1 gələndə 3, 33-ə böləndə deməli F' bərabərdir 10 Newton alırıq. Üçüncü sual. Disk O mərkəzdən keçən ox ətrafında fırlanır. Bizdən təcillərin nisbətini, bucaq sürətlərinin nisbətini və xətti sürətlərin nisbətini soruşur. Gəlin əvvəlcə xatırlayaq disk üzərində nələr bərabər olurdu. Disk üzərində bucaq sürəti, tezlik, period və dövrlərin sayı, bunlar hamısı bir-birinə bərabər idi. Radiusdan asılı deyildi. Radiusdan asılı olaraq dəyişən nə idi? Xətti sürət, təcil və qət elədiyi yol. Bunlar isə radiusdan düz asılı idi. Onda birinci A nöqtəsinin, B nöqtəsinin təcilinin, C nöqtəsinin təcilinin nisbətini tapaq. A, B bölünsün, A, C bərabərdir. Radiusdan düz asılı deyiriksə, B nöqtəsinin radiusu 2R. C nöqtəsinin radiusu isə R-dir. R-lər ixtisar gedir. Cavabımız 2. Bucaq sürətlərinin nisbəti A nöqtəsinin C nöqtəsinə nisbəti. Dedik ki, bucaq sürəti radiusdan asılı deyil və bütün nöqtələrdə bir-birinə bərabərdir. Bərabər cəmiyyətlərdə böləndə cavab alırıq 1. Xətti sürət A nöqtəsinin xətti sürətinin B nöqtəsinin xətti sürətinə nisbəti radiusdan düz asılı olduğu üçün A nöqtəsinin radiusu 3R. B nöqtəsinin radiusu isə 2R. R-lər ixtisar gedir. Cavabımız olur 1,5. Sükunət vəziyyətindən 4 metr böl saniyə kvadratı təcillə hərəkətə başlayan yarış avtomobili 100 metr böl saniyə sürətini alana qədər neçə metr yol gedər? Əvvəlcə verilənləri qeyd edək. Sükunət vəziyyətindən dediyi üçün V0 bərabər 0. Təcili verib A bərabərdir 4. Vahidi yazmıram. Sonra sürəti V bərabərdir 100 olmalıdır. Neçə metr yol gedər soruşur. S bərabərdir sual. Bu 4 cəmiyyətin bir yerdə olduğu düstur. S bərabərdir. V kvadrat çıx V0 kvadratı bölünsün 2A düsturudur. V0'ımız 0'dır. V'miz 100. 100'ün kvadratı bölünsün 2 vurulsun 4. 10.000'i 8'e böləndə cavab 1250 metr. 5-ci sual. X və Y üzgüçlərinin qarşı sahilə çıxma müddətlərinin nisbətini və P nöqtəsindən olan məsafələrin nisbətini hesablayın deyir. Gəlin əvvəlcə məsafələrin nisbətini hesablayaq. Çayın sürətinin üzgüçünün qarşı sahilə çıxmasına heç bir təsiri yoxdur. Qarşı sahilə çıxma müddətini üzgüçünün sürətinin Y proyeksiyası təyin eləyir. Yəni, məsələn, üzgüçünün sürət proyeksiyası belədirsə, sürəti belədirsə, sürət vektoru, 2 proyeksiya ayırırıq, V, Y və
Vx proyeksiyası qarşı sahilə çıxaran sadəcə Vy proyeksiyasıdır. Ancaq ona baxırıq. Gəlin x üzgüçümüz üçün çəkək onun proyeksiyasını, y proyeksiyasını. Görərik ki, yuxarıya doğru bir damadır. Y üzgüçünün y proyeksiyasını çəkəndə görərik ki, 2 damadır. Yəni x-in sürəti y-in sürətindən 2 dəfə azdır. Zamanla sürət bilirik ki, bir-birindən tərs asılıdır. Ona görə tx bölünsün ty bərabərdir. Y-in sürətinin x-in sürətinə nisbəti. Y-inki 2-dir. X-in sürəti isə 1 damadır. Cavab olur 2. Tx bölünsün ty bərabərdir 2 olmaq. O deməkdir ki, x cismi y-dən 2 dəfə gec çatacaq. İndi isə P nöqtəsinə olan məsafəsini təyin edək. Bu zaman nə edirik? Deməli, bu zaman çayın sürəti də artıq nəzərə alınır. Çayın sürəti bizim sürət vektorumuza əlavə olunur. Yəni, gəlin çəkək. Çayın sürəti görürük ki, sağa doğru 1 damadır. Hər iki üzgüçünün sürət vektoruna çay vektorunda əlavə edirik. Onda yekun sürət vektorumuz belə olacaq. X üzgüçünün sürət vektoru belə. Y üzgüçünün sürət vektoru isə belə olacaq. Qarşı sahilə hansı nöqtədə çıxmaqlarını təyin etmək üçün bu vektoru davam edirik. X-i davam edəndə görürük ki, burada bir nöqtədən çıxacaq. Y isə gəlib bu nöqtədən çıxacaq. P-dən olan məsafələrinə baxaq. X-in P-dən olan məsafəsi 1, 2, 3, 4 dama. Y-in P-dən olan məsafəsi 1, 2, 3, 4 dama. Və görürük ki, məsafələr bir-birinə bərabərdir. Lx bölünsün Ly bərabər olduğu üçün cavab alırıq ki, 1. 6-cı sual. 2 kiloqramlıq cismə F bərabər 50 Newton qüvvə ilə şəkildəki kimi təsir göstərilir. Cismlə səth arasındakı sürtünmə misalı 0.5 olarsa, cismin təcilini hesablayın. Əvvəlcə sürtünmə qüvvəsinin düsturunu yazaq. F sürtünmə bərabərdir μ n. M-ni bilirik 0.5, amma n-i bilmirik. N-i nəyə əsasən təyin edirik? N bilirik ki, dayağın reaksiya qüvvəsidir və dayaqdan yuxarıya doğru yönəlir. N-i tapmaq üçün yuxarıya aşağıya yönələn bütün qüvvələri bilməliyik. Aşağıya doğru yönələn ağırlıq qüvvəsi var, 20 Newton və bir də F-in proyeksiyası var. Əgər bizə F-in proyeksiyasını hazır vermirsə, bizdə əksəriyyət vaxtı hazır vermir bizim suallarda. Onun üçün nə etmək lazımdır? Tutaq ki, qüvvəmiz belə müəyyən 53 dərəcəli bucaq altında təsir göstərir. Onda qüvvəni 2 proyeksiyaya ayırırıq. X proyeksiyası və Y proyeksiyası. Bura 53-dürsə, bura da 53 dərəcə olur. Bura F-dirsə, 53 dərəcəyə bitişik tərəf olur F kosinus 53. Digər tərəf isə olur F sinus 53. Əgər hazır, bizim məsələdəki kimi hazır proyeksiyaların qiymətini verməyibsə, mötərizədə sinus 53, kosinus 53-ün qiymətini verməlidir. Bizdə isə hazır verib. Onda deməli, yuxarıdan aşağıya doğru yönəlmiş proyeksiya 40 Newtondur. Onda n tapa bilərik. N bərabərdir 20 üstə gəl 40. Yuxarıya yönələn qüvvələr aşağıya yönələnlərə bərabər olmalıdır. Beləliklə tapırıq ki, reaksiya qüvvəmiz 60 Newtondur. Sürtünmə qüvvəsini tapa bilərik. M-imiz 0.5, reaksiya qüvvəmiz 60. Cavab 30 Newton. Yəni buna təsir edən sürtünmə qüvvəsi 30 Newtondur, iki səth arasında yaranan və baxırıq ki, itələmə qüvvəsi də 30 Newtona bərabərdir. İtələmə qüvvəsi də 30, sürtünmə qüvvəsi də 30. Onda F əvəzləyici bərabərdir 0 olacaq. Çünki sağa doğru 30 Newton qüvvə ilə itələnir, sola doğru isə sürtünmə qüvvəsi də 30 Newtondur. Deməli, cisim bərabər sürətlə hərəkət edəcək. Bu zamanda təcili 0-a bərabər olur. 7-ci sual. 2 sərnişin avtobusu şəkildəki kimi qarşı-qarşıya hərəkət edirlər. Neçə saniyə sonra bir-birini keçərlər? Avtobusların bir-birini keçməsi üçün bu formada olmalıdırlar. Bu vəziyyətdə K avtobusu eli tamamilə keçməlidir. Onda K avtobusunun hər hansı bir nöqtəsini götürürəm. Ən arxa tərəfini götürdüm. Arxa tərəfi eli keçməsi üçün bura gəlməlidir. Yəni, baxaq görək neçə metr yol qət etməlidir. 12 metr. 2 avtobus arasındakı məsafə 5 metr və el avtobusunun uzunluğu 18 metr. Onda cəmi nə qədər yol getməlidir? 12, üstə gəl 5, üstə gəl 18. Yəni, 35 metr yol qət etməlidir. Bəs hansı sürətlə bu yolu qət edir? Sürəti tapmaq üçün avtobuslar qarşı-qarşıya hərəkət edir. Qarşı-qarşıya hərəkət zamanı sürəti toplayırdıq. Biri 10-dan sağa doğru, biri isə 5-dən sola doğru. Onda yekun sürət 10 üstə gəl 5. Yəni 15 metr bölünsün saniyə olur. Bizə lazımdır zamanı tapmaq. T bərabərdir L bölünsün V. Yəni 35 bölünsün 15. 5-ə ixtisar gedir. 7 bölünsün 3. Yəni 2,3 saniyə tamamilə ötüb keçər. 8-ci sual. Cisimlərin uçuş müddətlərinin və maksimal qalxma hündürlüklərinin arasındakı əlaqəni müəyyənləşdirin. Birinci cismimizin kütləsi 3m, başlanğıc sürəti v. İkinci cismimizin, yəni y-in kütləsi m, başlanğıc sürəti 3v-dir.
Maksimal qalxma hündürlüklərinin və uçuş müddətlərinin heç biri cismin kütləsindən asılı deyil. Sadəcə başlanğıc sürətlərindən asılıdır. Gəlin düsturlarını yazaq. D uçuş bərabərdir 2v0 bölünsün J. Göründüyü kimi burada başlanğıc sürətdən düz asılıdır. Y cisminin sürəti 3 dəfə böyük olduğu üçün, yəni v0 y bərabərdir 3v0 x olduğu üçün T'də də bu mütənasiblik ödənir. Yəni dy bərabərdir 3tx. Təbii ki, bu uçuş müddətləridir. Maksimal qalxma hündürlüyünün düsturunu yazaq. H bərabərdir v0 kvadratı bölünsün 2j. Görürük ki, maksimal qalxma hündürlüyü başlanğıc sürətin kvadratından düz asılıdır. Ona görə y-in sürəti 3 dəfə çox olduğu üçün maksimal qalxma hündürlüyü 9 dəfə çox olacaq. Y-in maksimal qalxma hündürlüyü x-in maksimal qalxma hündürlüyündən 9 dəfə çox olacaq. Yəni cavablarımız budur. 9-cu suala davam edirik. Cisim bir vəziyyətindən 2 vəziyyətinə gətirilərsə potensial enerjisi necə dəyişər? Potensial enerjinin düsturunu yazaq. Y potensial bərabərdir mgh. Bir cisimdən söhbət gedir burada. Əvvəlcə üfüqi formada qoyulub, sonra şaqili formada. Eyni cisimdən söhbət getdiyi üçün kütlə eyni, j eyni, dəyişən h-dır. H olaraq bəzən düşünə bilərsiniz, hər ikisi yer səthinin üzərindədir və hündürlük sıfırdır. Deməli potensial enerji sıfırdır. Elə deyil əslində. H olaraq kütlə mərkəzinin yerdən olan məsafəsi qəbul olunur. Birinci cismin kütlə mərkəzi buradadır. Buradan yerə qədər olan məsafə yan tərəf görürük ki, h-dır. Onda bu olacaq 0.5h. Yəni h bölünsün 2 olacaq. İkinci halda kütlə mərkəzi yenə buradadır. Yerə qədər olan məsafə görürük kənar 3h-dır. Onda bu olacaq 3h bölünsün 2. 3h bölünsün 2. Əvvəlcə h bölünsün 2 idi. Sonra 3h bölünsün 2 oldu. Görürük aşağı eyni, yuxarı 3 dəfə artıb. Deməli h-ımız 3 dəfə artıb. Kütlə mərkəzindən yerdən olan hündürlüyü 3 dəfə artıb. Deməli potensial enerji də 3 dəfə artıb deyə bilərik. 10-cu sual. Bucaq sürətlərini müqayisə edin deyir. K, L və M nöqtələrində. Əvvəlcə baxırıq qayışlı ötürməyə və yaxud da diskə. Hər hansı birinə baxa bilərik. Gəlin baxaq diskə. Disk üzərində L və M nöqtələrini müqayisə edirik. Bilirik ki, disk üzərində eyni olan kəmiyyətlər omega, n, t və dövrlərin sayı. Bizdən də bucaq sürətini, yəni omeganı soruşur. L və M-də omegalar bir-birinə bərabər olduğu üçün yazırıq omega L bərabərdir omega M. İndi isə L nöqtəsi ilə K nöqtəsini müqayisə edəcəyik. Yəni qayışlı ötürməyə baxırıq. Qayışlı ötürmə zamanı burada diqqətli olun, K çarxı L-ə birləşdirilib. Yəni L ilə qayışla bağlanıb, M-lə yox. Ona görə bu ikisini müqayisə edə bilərik. Onsuz da L ilə M də bir-birinə bərabərdir. Deməli, bilirik ki, qayışlı ötürmə zamanı omega radiusdan tərs asılıdır. Radiusdan tərs asılı olduğu üçün yaza bilərik. Omega K bölünsün omega L bərabərdir. L-in radiusu bölünsün K-nın radiusu. Yəni L-in radiusu görürük də buradan 2R-ə bərabərdir. 2R bölünsün K-nın radiusu R. L-lər ixtisar edir. Cavab 2. Buradan alırıq ki, omega K bərabərdir 2 omega L-ə. Yəni K-nın bucaq sürəti L-in bucaq sürətindən böyükdür. L ilə M də bir-birinə bərabərdir. K isə bunlardan böyükdür. Neçə dəfə böyük olduğunun önəmi yoxdur. Sadəcə olaraq K-nın L və M-dən böyük olduğunu tapmaq lazım idi və tapdıq. 11-ci sual. M1 və M2 cisimləri yaydan şəkildə kimi asılmışdır. Yay rəqsi hərəkət edir. Bu zaman hər iki halda periodları bərabər olarsa, M1 bölü M2 nisbətini hesablayın deyir. Gəlin rəqsi hərəkət zamanı periodun düsturunu yazaq. T bərabərdir 2pi kök altında M bölünsün K. Buradan görünür ki, T M-lə kök altı düz, K-dan isə tərs asıdır. Və T1 bərabərdir T2 deyir. Yazaq. T1 bərabərdir T2. 2pi kök altında M1 bölünsün K1 bərabərdir 2pi kök altında M2 bölünsün K2-yə. 2pi'lər ixtisar etdi. Hər iki tərəfdə kök olduğu üçün kökdən azad edə bilərik. M1 bölünsün K1 bərabərdir M2 bölünsün K2. Tənasübün xassəsinə əsasən K1 ilə M2-ni yerini dəyişə bilərik. Onda olur M1 bölünsün M2 bərabərdir K1 bölünsün K2. Gəlin indi hər iki halda sərtlikləri tapaq. Şəkil 1-də sərtliyimiz K1 bərabərdir. Görürük ki, yaylar ardıcıl qoşulub. Ardıcıl qoşulan zaman sərtlik K1 K2 bölünsün. K1 üstəgəl K2 düsturundan təyin olunur. Yəni 3K vurulsun 6K bölünsün. 3 ilə 6-nın cəmi 9K. İxtisar getsə 9-dan 3 aparaq 3. 6 ilə 3 gedir. Eləyir 2K. Yəni birinci halda sərtliyimiz oldu 2K. İkinci halda necə olacaq? Paralel birləşən zaman sərtliklər toplanır. İkinci halda sadəcə toplayırıq. 3 üstəgəl 6 9K edir. Onu da yerinə yazırıq. K-lar ixtisar gedir. Cavabımız 9'da 2 olur.
İpin ucu 20 metr çəkildiyində K cismi neçə metr qalxar? Deməli, mexanikanın qızıl qaydasına əsasən bilirik ki, işdə qazanc yoxdur. Qüvvədə neçə dəfə qazanırıqsa, məsafədə o qədər itiririk. İndi gəlin qüvvədə qazancımızı tapaq, ona uyğun da məsafəmizi taparıq. Eyni ipdə eyni qüvvə demişik. Bura F-dirsə, bu iplə davam edirik, digər tərəfdə F olur. İplə davam edirik, burada F olur. Bura F, aşağı olur 2F. Eyni iplə davam edirik, bura olur 2F, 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 buranı tapırıq ki 4F-dir. Bu deməkdir ki, 4F-lik cismi F qüvvəsi tətbiq etməklə qaldırırıq. Yəni qüvvədə 4 dəfə qazanc əldə etmiş oluruq. Onda məsafədə 4 dəfə itirməliyik. Yəni qüvvəsi az olan tərəf, ipin sərbəst ucu 20 metr çəkilibsə, qüvvəsi çox olan tərəf bundan 4 dəfə az qalxacaq yuxarı. Yəni 5 metr yuxarı qalxacaq. Cavabımız 5 metr. 13-cü sual. İmpulsun zamandan asılı qrafikinə əsasən 2 kiloqramlıq cismin 4 saniyədə yer dəyişməsini təyin edin deyir. Gəlin tapaq. P-nin qrafikinə bilirik ki, impulsun düsturu P bərabərdir, MV-yə bərabərdir. Yəni biz buradan V-ni tapmaq üçün P-ni bölməliyik Y-ə. Bilirik ki, kütləmizdə 2-dir. Onda başlanğıc sürəti V0-ı tapmaq üçün P-ni, P0-ı bölməliyik 2-yə, yəni 4-ü 2-yə böləndə 2. Son sürəti tapmaq üçün isə 12-ni bölməliyik 2-yə, yəni 6. Zamanımız da bilirik ki 4-dür. Yer dəyişməni tapmaq üçün S bərabərdir. V üstə gəl V0 bölünsün 2 vurulsun T. 2 üstə gəl 6 böl 2 vur 4. 8 2-yə 4, 4 dəfə 4-ün 16 metr. Birdən sərbəst buraxılır. Buna əsasən cisim yerə dəyən ana qədər müddətdə impuls dəyişməsini hesablayın deyir. Bilirik ki, impuls dəyişməsinə həm də qüvvə impulsu deyirik. Qüvvə impulsu bərabərdir F vurulsun T-yə. Normal impulsların dəyişməsi ilə də tapa bilərik. Başlanğıc impulsu 0-dır. Yerə dəyən anda sürətini təyin edib belə də tapa bilərik. Amma qüvvə impulsu ilə getmək daha rahatdır. Burada cismə təsir edən qüvvə sadəcə ağırlıq qüvvəsidir. Ona görə yazırıq mg vurulsun T. M-imizi bilirik 2 kiloqramdır, J-imiz 10-dur. Yazaq yerinə 2 vurulsun 10 vurulsun. Əsas məsələ indi yerə neçə saniyəyə çatacağını təyin etməkdir. T bərabərdir, bilirik 2. H bölünsün J-yə bərabərdir. H-ın yerinə 45 qoysaq 2 vurulsun 45 bölünsün 10 kök altında. 90-ı 10-a böləndə kök altında 9 və zamanımız 3. Yerinə yazsaq 60 alırıq. Deməli, impuls dəyişməmiz 60-a bərabərdir. T-ni düstursuz da tapmaq mümkündür. Necə yazırıq? Əgər ətraflı yazı tələb eləmirsə, belə tez tapmaq üçün qısa yollardan istifadə edə bilərsiniz. 45 metr yoldursa, bilirik ki, 1-ci saniyə 5 düşür, 2-ci saniyə 15 düşür, 3-cü saniyə 25 düşür və 45 tamamlandı. Deməli, 5, 15, 25 cəmi 3 saniyə hərəkətdə olub. Yerə 3 saniyəyə çatır. T-ni düstursuz belə təyin etmək mümkündür. 15-ci sual. X, Y və Z cisimlərinin yerə göstərdiyi təzyiqlər bərabərdir. Ağırlıq qüvvələrini müqayisə edin deyir. Gəlin təzyiqin düsturunu yazaq. P bərabərdir, F bölünsün S-ə bərabərdir. Onda X cismi üçün yazası olsaq, Fx, yəni F-in ağırlıq qüvvəsi, X-in ağırlıq qüvvəsi bölünsün, S-in yerə dəyən səthinin sahəsi 2S bərabərdir. Fy, yəni Y-in ağırlıq qüvvəsi bölünsün, Y-in yerə dəyən toxunan səthinin sahəsi S bərabərdir. Fz bölünsün, Z-in yerə toxunan səthinin sahəsi 2S. Yəni müqayisə edə ağırlıq qüvvələrini görürük ki, X ilə Z-in yerə toxunan səthlərinin sahələri eynidir. 2S, 2S və bir-birinə bərabərdirsə, onda deməli Fx ilə Fz də bir-birinə bərabər olmalıdır. Y-də isə səthin sahəsi kiçikdir. Onda qüvvə də kiçik olmalıdır ki, bərabərlik ödənsin. Yəni X ilə Z bir-birinə bərabərdir və onlar böyükdürlər Y-dən. Neçə dəfə böyük olduğunu soruşmur, sadəcə müqayisə edin deyir. X ilə Z bərabərdir, böyükdür Y-dən. 16-cı sual. Şəkildə göstərilən formada qabın içərisinə su doldurulur. Suyun yüksəkliyini zamandan asılılıq qrafikini çəkin. Suyun yüksəkliyini, yəni H-ın T-dən asılılıq grafikini soruşur bizdən. Gəlin çəkək. Qabın ən aşağı hissəsinə baxırıq. Görürük ki, burada qab getdikcə daralır. Qabın yuxarı hissəsinin daralmağı deməkdir ki, yəni hündürlük artır. Sadəcə olaraq zaman keçdikcə daha sürətli artır. Yəni yeyinləşən, bu zaman yeyinləşən hərəkətin qrafikini çəkirik. Yəni belə. İkinci hissəyə baxırıq. İkinci hissədə görürük ki, enində heç bir fərq yoxdur. Düz artır. Bu zaman bərabər sürətli hərəkətin qrafikini çəkirik. Hündürlük yenə də artır. Sayıcı olaraq bərabər artır. Bu zaman qrafik bu formada olacaq. Üçüncü halda isə baxırıq ki, qabın dolan hissəsi yavaş-yavaş böyüyür, yəni geniş hissəyə su dolur. Hündürlük artır yenə, amma daha artımı yavaş olur. Bu da yavaşlayan hərəkətə uyğundur. Bu zaman qrafik bu formada olur. V-ni T-dən asılı qrafikini verib və grafikin 1, 2 və 3 hissələrini cismə təsir edən qüvvələrin proyeksiyalarını müqayisə edin deyir. Burada hərəkətin yeniləşən, yavaşlayan, x oxu əksi olduğunun heç bir önəmi yoxdur.
Qüvvənin sadəcə qiymətini müqayisə etməliyik. F bərabərdir MA. Təcil necədirsə, qüvvə də onun kimi olmalıdır. Gəlin görək təcil harda müsbət, harda mənfi, harda sıfıra bərabərdir. Birinci hissəyə baxırıq ki, V-nin qrafiki üzü yuxarıdır. Üzü yuxarı olan zaman A-mız müsbət olur. A müsbət. İkinci halda sürət dəyişməyib. Sürət dəyişmirsə təcil yoxdur. İkinci halda təcil 0. Üçüncü halda qrafik yenə üzü yuxarıdır. Üçüncü halda da təcilimiz müsbətdir. Amma birinci ilə üçüncünü müqayisə etsək, görərik ki, üçüncünün təcili daha çoxdur. Niyə? Çünki təcil A bərabərdir. V çıx V0 bölünsün T'dir. Sürət dəyişməsinin zamana nisbətidir. Görürük ki, üçüncü qrafikdə sürət dəyişməsi daha qısa müddətdə baş verib. Yəni, xətt qrafikimiz daha dikdirsə, bu zaman sürət dəyişməsi daha çoxdur deməkdir. Onda üçüncü hissənin təcili daha çoxdur. Yəni, A3 böyükdür A1-dən, A2 də bərabərdir 0-a. Bəzən variantlarda bu şəkildə göstərir. Bəzən 0 olduğu qeyd olunmur. A3 böyükdür A1. O da böyükdür A2-dən aldıq. Çünki bunlar hər ikisi müsbət idi. A2 isə 0-dır. Ya da bu formada verilə bilər variantlarda. İki maddi nöqtə arasındakı məsafəni 2 dəfə azaltdıqda cazibə qüvvəsi 15 mikronewton artır. Cazibə qüvvəsinin əvvəlki və sonrakı qiymətini təyin edin. Bu sualı şifahi də əldə etmək olar və yazmaq da olar. Birinci yazılı izah edirəm, sonra şifahi. Məsafəni 2 dəfə azaltdıqda cazibə qüvvəsi artır deyir. Yəni cazibə qüvvəsinin düsturunu yazaq. F bərabərdir R M1 M2 bölünsün R kvadratı. Görürük ki, F R-dən tərs kvadratik asılıdır. Onda yaza bilərik ki, F1 bölünsün F2 bərabər R2 bölünsün R1 mötərizədə kvadratı. Deyir, məsafəni 2 dəfə azaltdıqda, yəni sonrakı məsafə əvvəlkindən 2 dəfə azdır. Qüvvə necə olub bəs? Qüvvə 15 mikronewton artıb. Yəni sonrakı qüvvə əvvəlkindən 15 mikronewton çoxdur. Bu verilənləri bayaqki ifadəmizdə nəzərə alırıq. F1 bölünsün F2-ni yerinə yazırıq. F1 üstə gəl 15 bərabərdir. R2-nin yerinə R1 bölü 2 yazsaq, R1-lər ixtisarcıdır. Qalır 1 bölünsün 2-nin mötərizədə kvadratı. Bu da eləyir F1 bölünsün F1 üstə gəl 15 bərabərdir 1 bölünsün 4. Tənasüblə vurub açsaq 4F1 bərabərdir. F1 üstə gəl 15 3F1 bərabər 15 F1 bərabərdir 5 mikronewton almış oluruq. Bizdən də cazibə qüvvəsinin əvvəlki və sonrakı qiymətlərini soruşur. F1-imiz 5-dir. 15 mikronewton artıbsa, onda F2 də bərabərdir 20 mikronewton olur. Bu yazılı həlli, şifahi həll eləmək üçünsə bilirik ki, düstur bilməliyik. F-imiz məsafədən tərs kvadratik asılıdır. Məsafə 2 dəfə azaldıqda qüvvə 4 dəfə artmalıdır. Məsafənin kvadratı dəfə. Hansı ədəddir ki, onun üzərinə 15 gələndə 4 dəfə artmış olur? Bu cavab elə 5-dir. 5-in üzərinə 15 gələndə alırıq 20. O da 4 dəfə artmış olur. Yəni tez şifahi də tapmaq mümkündür. Tormozlanaraq yuxarı qalxan liftdəki cismin çəkisi hansı düsturla təyin olunur? Normal halda cismin çəkisi P bərabərdir mg düsturu ilə təyin olunur. Çəki ilə kütləni qarışdırmayın. Çəki vektorial cəmiyyətdir, qüvvədir. Kütlə isə skalyar cəmiyyətdir. Deməli, çəki bərabərdir m vurulsun j-yə. Tormozlanaraq yuxarı qalxan deyir. Bilirik ki, təcilimiz yuxarı yönələndə düsturumuz mg plus a olur. Təcilimiz aşağı yönələrsə mg minus a olur. Gəlin indi biz öz hərəkətimizə baxaq. Burada yuxarı qalxdığını görüb, tez mg plus a yazmayın. Yuxarı qalxan liftdir. Təcilimiz görək necə yönəlir. Deməli, liftimiz yuxarıya qalxır, yəni sürəti yuxarıyadır. Sadəcə olaraq deyir, tormozlanaraq. Tormozlanmaq nə deməkdir? Yəni yavaşayan hərəkət edir. Yavaşayan hərəkətdə təcil sürətin əksinə yönəlir. Deməli, təcilimiz aşağı yönəlir. Bu zaman bizim çəkimiz m J minus A düsturu ilə təyin olunur. Yəni liftin yuxarı aşağı hərəkəti bizim mg plusa və yaxud da minusa olmağını təyin eləmir. Təcilin istiqaməti təyin edir bunu və tapdıq ki, mg minus A ifadəsi ilə təyin olunur. 20-ci sual. Cismə təsir edən ağırlıq qüvvəsi müsbət iş görərsə, cismin potensial və kinetik enerjisi necə dəyişər? Gəlin işin düsturunu yazaq. A bərabərdir F, S, kosinus alfa. İş nə vaxt müsbət olur? Əgər cismə təsir edən qüvvə və yer dəyişməyin istiqamətdə yönələrsə, bu zaman iş müsbət olur. Yox, əks istiqamətdə yönələrsə iş mənfi olur. İndi burada söhbət gedir ağırlıq qüvvəsinin işindən. Biz bilirik ki, ağırlıq qüvvəsi həmişə aşağıya doğru yönəlir. Əgər ağırlıq qüvvəsi müsbət iş görübsə, deməli cismin hərəkəti də aşağıya doğrudur, aşağıya düşür. Cisim aşağıya düşürsə, potensial enerjisi Y potensial bərabərdir mgh. Aşağıya düşürsə hündürlüyü azalır. Ona görə potensial enerjisi azalır. Tam enerjini saxlama qanununa əsasən potensial azalırsa kinetik artacaq. Amma digər üsulla necə tapa bilərik? mv kvadratı bölünsün 2. Cisim yuxarıdan aşağıya düşən zaman sürəti artır. Sürət artdığına görə də kinetik enerji artacaq. Cavab potensial enerji azalır, kinetik enerji artır. Və beləliklə 20 sualımız bitdi. Ümid edirəm faydalı ola bildim.
Az da olsa mexanika bölməsini təkrarladıq. Digər bölmələrə aid də suallar paylaşmağa çalışacağam. Hamıya uğurlar.